Mən Rızay Pərvin Namiqoğlu. 1989-cu ildə Sumqayıt şəhərində anadan olmuşam. Sumqayıt 23 aylı orta məktəbi bitirmişəm. Hərbi xidmətə yollandım. Üstəlik qüvvələrdə hərbi xidmətimi keçmişəm. Döyüş yolum oktyabrın 3-ü Füzuli istiqamətindən başlandı. Oktyabrın 11-nə qədər döyüş əməliyyatında iştirak elədik. Sonra Sülhməramlı tabora qoşuldum. Döyüş yolum Qubatlı, Laçın istiqamətində davam eləməyə başladı. Ən çətin döyüşümüz Laçın istiqamətində başladı getməyə. Noyabrın 3-ü çox yağışlı hava idi. Biz dəhli istiqamətini ateş altında saxlamalıydıq ki, bizim üstəyənətlərimiz 2-3 istiqamətindən Şuşa istiqamətində hücum var idi. Biz qoymalı deyildik ki, Laçın istiqamətindən Şuşa istiqamətinə kömək geçsin. Noyabrın 6-sı idi. Bizi çox ağır artilleriya zərbələrə indirirdilər. Səhər saatlarında düşmənin 4-cə yaxın şəxsiyyəti bizə əks hücum əməliyyatı elədilər. Bunların hiləsini gecədən bilirdik. Havaya işıqlandırma atmışdılar, bizim koordinatlarımızı öyrəndilər. Amma onunla belə orada onlardan az sayda olsaq da mənim yanımda döyüş yoldaşlarım var idi. Abdullah, komandirim Ruslan, biz onlara elə zərbələr endirdik. Düzdür, orada bizim şəhidlərimiz də oldu, yaralarımız da oldu, qazilərimiz də oldu. Amma biz o həmən yerin mövqeyini vermədik. Düşmənə çox ağır sarcıcı zərbələr endirildi orada. Bu döyüşdə Sülhməramdan həqiqətən digər ordu qurumları kimi bizim də səyi oldu. Döyüş, aktiv döyüş əməliyyatlarında iştirak edildilər. Xocabəz istiqamətdə, Xankəndi istiqamətdə, Laçın istiqamətində çox ağır bizim orada döyüşlərimiz getdi. Tüm döyüşçüləri, tim məndəqəsinin işçilərinin belə tüm hamısı döyüş bölgəsində idi. Kamal, pardon bax, görüm qardaş. Pardon bax. İləri qarqara bax bizimdir, yer azıbaz əskəri. Bədir Kamal. İləri, İləri! Döyüş yolum Füzuli, Qubatlı Laçın istiqamətində oldu. Laçın istiqamətində gedən döyüşdə noyabrın 8-i səhər saatlərində idi. Düşmən atdığı ağır artilleriya nəticəsində mən yaralandım. Həmən yaralandığım yerdə mənim döyüş yoldaşlarım var idi. Abdullah, Elçin, rabitədə mərzu elədilər ki, Rızayev yaralanıb. Onlar mənim ayağımı bağladılar. Döyüşdə davam elədik, çünki çıxa bilmirdik oradan. Düşmən həmən o çıxan yeri vırırdılar. Biz oradan çıxa bilmirdik. Laçın istiqamətində dəhliz deyilən yerdə yaralanmışdım. Mən gün orta saat 12-ə qalmış yaralandım. Amma saat 5-ə qalmış idi, biz oradan təxliyə oluna bildik. Onlar bizə əks hücum eləmək istəyirdi, amma biz onun qarşısını aldıq. 200-300 metr aşağıda böyük qaya var idi. Oradan gəlib təxliyə olunmalıydıq. Qaya da elə bir şey, üzü aşağı qaya idi. Oradan ayaqla düşmək mümkün deyildi. Biz oradan yaralılarımızı, şəhidlərimizi çəkə-çəkə arxaya gətirirdik. Həmən o böyük bir qayada qayanın arxasına vura bilmirdilər. Ora yığışıb yaralılarımız oradan təxliyə olunurduq aşağı. Mən çünki istəmirdim onlara yük olum. Ən azından bir canlı cəsəddə olduğuma görə özüm bilirdim o cığırı necə düşmək lazımdır. Döyüş yoldaşlarıma dedim ki, siz digər yaralı döyüş yoldaşlarımızı, şəhidlərimizi kömək edin. Mən özüm düşəcəm aşağı. Biz o həmən o yerdən suarası deyilən yer var idi. Biz oradan çıxdıq, təxliyə yerinə gəldik. Mən çox ağır ruhi vəziyyətdə idim, qan itirirdim mən. Onlara həqiqətən yük olurdum. Çünki şəhidlərimizi, yaralarımızı aparırdılar. Orada elə bir yer idi ki, həmən o qayan dağın arasından, çaydan qalxdığımız təpənin altından orada 400-500 metr məsafə var idi. Oranı qaçmalıydım. Ya sürünərək ya da qaçaraq getməliydim, sürətli şəkildə keçməliydim. Çünki yolu vırırdılar. Mən dedim, siz gedin, mən burada qalıram. Onlar məni orada qoymadılar. Dedilər, ya burada öləcəyik, ya da bir yerdə gedəcəyik. Onlar məni götürdülər, o 500 metrli yolu çox ağır vəziyyətdə. Onlar məni gətirdilər. Bizim digər şəhidimiz də var idi orada, Murad. Şəhid qardaşımız idi. Bizim hərbi hissəmiz 2-ci tabor idi, 2-ci korpus idi. Cənab Prezident tərəfindən böyük nailiyyətlərlə hərbi hissəmiz mükafatlandırıldı. Həmən əsgərlərdən biri də mən idim. Vətən uğrunda,
cəsur döyüşçü, Qubadlı Laçın medallarıyla təltif olundum. Cənab Prezident göstərişi ilə mən Sumqayıt şəhərində tutarlı mənzillə təmin olundum. Sosial Xidmətlər Agentliyi ilə, Dövlət Məşğulluq Agentliyi ilə mənə xırda biznes qurmaq üçün, kiçik biznes qurmaq üçün avadanlıqla təmin olundum. Yenə də döyüşə hazırıq.